2023-cü il sentyabrın 21-də Yevlax şəhərində Azərbaycan Respublikasının Qarabağ bölgəsində yaşayan erməni sakinləri nümayəndələrlə keçirilən görüşdə müzakirə edilən məsələlərin həlli istiqamətində təxirəsalınmaz işlər davam etdirilir. Azərbaycan Prezidentinin administrasiyasından bildirilib ki, növbəti addım olaraq Xankəndi şəhəri Ermənistanın enerji sistemindən ayrılaraq Azərbaycan enerji sisteminə qoşulub. Qeyd edək ki, hələ 2021-ci ildə Azər Enerji tərəfindən tikilən və Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin iştirakı ilə istifadəyə verilən Şuşa yarımstansiyasında Xankəndi üçün ehtiyat yuvalar quraşdırılıb. Sentyabrın 19-undan etibarən Azər Enerji tərəfindən Şuşa yarımstansiyası yaxınlığında əlavə 110 kilovatlıq yüksək gərginlikli dayaqların quraşdırılmasına, eyni zamanda Xankəndi xətti ilə əlaqələndirilməsi işinə başlanılıb. Aparılan işlər nəticəsində artıq proses yekunlaşıb. Mühafizə sistemləri təftiş edildikdən sonra xəttə gərginlik verilib. Artıq Xankəndidə Azərbaycan işığı yanır. Qarabağ bölgəsində silah sursatı müsadirəsi prosesi davam edir. Müdafiə Nazirliyi bununla bağlı məlumat yayıb. Qeyd edilir ki, müxtəlif ərazilərdə növbəti döyüş texnikası, hərbi avadanlıqlar, həmçinin anbar kimi istifadə edilən mülki tikililərdən silah sursat müsadirə olunub. Xeyli sayda raket, artilleriya mərmiləri və minalar olan anbarda həmçinin müxtəlif çaplı döyüş sursatları da aşkarlanıb. Polşanın Daxili İşlər Naziri Mariusz Kamiński, Alman həmkarı Nancy Faeser ilə miqrantların Polşa üzərindən Almaniyaya tranziti ilə bağlı vəziyyətə müzakirə edib. Kamiński Faeser əmin edib ki, miqrantların yalnız kiçik bir hissəsi Belarus və Polşadan keçməklə Almaniyaya gedir. Əsasən, Baltik yan ölkələrdən keçən və Balkan marşrutu adlanan marşrutdan istifadə olunur. Faeser jurnalistlərə müsahibəsində deyib ki, Almaniya hakimiyyəti Polşa və Çexiya ilə sərhədlərdə daimi nəzarət məntəqələri yaratmaq imkanını nəzərdən keçirir. Onun sözlərinə görə sərhədləri bağlamaq planı yoxdur. Sadəcə olaraq sərhəd keçidlərində polisin iştirakını artırmaq lazımdır. Bundan əlavə təsadüfi yoxlamalar daha tez-tez baş verə bilər. Ukraynanın NATO-ya daxil olması Birləşmiş Ştatların maraqlarına uyğun deyil. Bu barədə 2024-cü ildə ABŞ-də keçiriləcək prezident seçkilərində Respublikaçılar Partiyasından namizədliyini irəli sürən Florida qubernatoru Ron DeSantis deyib. Məncə, Ukraynanın NATO-ya üzvlüyü bizim maraqlarımıza uyğun deyil. Bu, bizim üçün daha çox öhdəlik demək olacaq və əgər daha çox öhdəlik varsa, onda bizə nə fayda var, deyə namizəd bildirib. DeSantis həmçinin Vaşinqtonun Kiyev hakimiyyətinə sonsuz miqdarda vəsait ayırmamalı olduğunu vurğulayıb. Rusiya və Çin alimləri dərmanı şiş hüceyrələrinə çatdırmaq üçün nanokapsullar yaradıblar. Kapsullar dəmir oksidi nano hissəciklərinə əsaslanır və neylon ilə sabitləşdirilib. Nano hissəciklərlə işləmək üçün alimlər neylon 6 polimerindən istifadə ediblər. Bu polimer tamamilə biouyğun, bioloji parçalana bilən, toksik olmayan və artıq biotibbi məqsədlər üçün istifadə olunur. Ondan cərrahi saplar hazırlanır. Kapsulun bir sıra üstünlükləri var. O hədəfi dəqiq vurur və bədənin sağlam hüceyrələrinə zərər verməməyə imkan verir. Bundan əlavə bir neçə maddə bir kapsula qablaşdırıla bilir və bununla da terapiyanın effektivliyini artırır. Rusiyanın Novosibirsk şəhərinin alimləri Guangzhou Tibb Universitetinin Çinli həmkarları ilə birlikdə layihə üzərində işləyirlər. Sentyabrın 27-sindən oktyabrın 1-nə də Türkiyənin İzmir şəhərində Teknofest keçiriləcək. Dünyanın ən böyük aviasiya, kosmos və texnologiya festivalına son hazırlıq işləri görülür. 5 gün davam edəcək Teknofesti 1 milyondan çox insanın ziyarət edəcəyi gözlənilir. Türkiyənin müdafiə sənayesində əldə etdiyi uğurları bu festivalda nümayiş olunacaq. Qeyd edək ki, SpaceX və Tesla Motors'un qurucusu Elon Musk da festivala dəvət olunub. Sentyabrın 25-dən 26-sı axşama dək hava şəraitinin qeyri-sabit keçəcəyi, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə Balakən, Şəki, Quba, Qusar, Dağlıq, Şirvan, Qazax, Gəncə, Lənkəran, Astara, Mərkəzi, Aran, Qarabağ və Şərqi, Zəngəzurda yağıntının leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir 20-25 metr saniyəyə dək güclənəcək. Çaylarda sululuğun artacağı, Balakən, Şəki, Qarabağ və Şərqi, Zəngəzur bölgəsinin çaylarından qısa müddətli daşqın və sel keçəcəyi gözlənilir.